Amma daha bir mövzu var. Cəmiyyətin problemli mövzularından da kredit götürmə. Kredit götürülən zaman zaminin olması. Deyəsən səhv eləmirəmsə keçən il idi. Götürülən borcun, kreditin vərəsiyyəyə ötürülməsi. Bu barədə istərdim ki, biraz bizim dinləyicilərimizi, tamaşaçılarımızı məlumatlandırasınız. Qanun müddəalarına toxunmadan ümumi şəkildə çalışacağım, izah edeyim ki, çünki qanun müddəaları hüquqşünaslar üçündür və ya bizi dinləyən, belə deyim də, sizin saytınıza baxan insanlar üçün maksimum dərəcədə daha anlayışlı olsun deyə bu qanun müddəalarına toxunmadan deyəcəm və bununla bağlı qəbul olunmuş məhkəmə qərarlarına, belə deyək də, istinad etməklə izah eləməyə çalışacağım. Qeyd edeyim ki, kredit münasibətləri Azərbaycan Respublikasında müqavilə əsasında tənzimlənir. Yəni, şəxslə kreditor təşkilatı, bank və ya bank olmayan kredit təşkilatı arasında bir kredit müqaviləsi bağlanır. Kredit müqaviləsində, deməli, kreditin məbləği qeyd olunur, onun qaytarılması ilə bağlı müddəalar qeyd olunur və yekunda əgər bu kreditə görə hansısa bir girov əmlakı varsa, onunla bağlı məsələlər öz əksini tapır. O cümlədən, deməli, kredit müqaviləsinin şərtlərinin pozulduğu halda, belə deyək də, burada hansı davranışlar olacaq, onlar qeyd olunur. Banklar, o cümlədən kredit təşkilatları, bank olmayan kredit təşkilatları, verdikləri məbləğlərin, kredit məbləğlərinin daha, belə deyək də, sığortalı olsun deyə, daha ehtiyatlı şəkildə verilməsi üçün həmin kreditləri maksimum dərəcədə əmlaklarla təminat altına almağa çalışırlar və eyni zamanda zaminlik müqavilələri ilə təminat altına almağa çalışırlar. Zaminlər bilməlidirlər ki, onlar zaminliyə sadəcə olaraq müqavilənin standart şərtiymiş kimi yanaşmamalıdırlar. Zaminlik kifayət qədər məsuliyyət tələb edən bir prosesdir və kredit müqaviləsi tam icra olunub bitənə qədər zaminin də borclu qədər məsuliyyəti vardır. Bir çox hallarda, belə deyim də, Konstitusiya Məhkəməsinin 2023-cü il qərarı, o cümlədən 2022-ci il qərarından sonra, ona qədər daha doğrusu, zaminlər sadəcə olaraq, belə deyək də, əsas məbləğ və ya ölən borclunun vərəsələrini irəli verməklə bütün məsuliyyətin onların daşımalı olduğunu qeyd edərək sanki bu məsələdə yayılmağa çalışırdılar. Ancaq Konstitusiya Məhkəməsi öz plenum qərarında qeyd etdi ki, Azərbaycan Respublikasının Mülki Məcəlləsinin 477-ci maddəsini şərh edərkən qeyd etdi ki, zaminlər də deməli, borclular qədər məsuliyyət daşıyırlar. Borclunun ölməsi və ya borclunun deməli, krediti ödəməkdən yayılması və ya krediti ödəmək imkanında olmaması onun hansısa bir şəkildə məsuliyyətdən kənara qoya bilir. Xeyr, bu belə deyil. Zaminlər şəxsin öldüyü halda belə onun zaminliyini, yəni kredit müqaviləsi üzrə zaminliyini davam etdirir. Yəni, şəxs zamin kredit müqaviləsi üzrə zaminlik həyata keçirilir. Ta ki, A şəxsi borcludur, B şəxsi isə onun zaminidir. Yəni, bu bir hüquqi statusdur. A əgər dünyasını dəyişərsə, onun kredit öhdəliklərinə xitam verilmədiyi üçün B kredit müqaviləsi üzrə müddət tamam olmasına rəğmən məbləğ tam bağlanana qədər onun deməli, qaytarılmasına cavabdehlik daşıyır. Gəlin ikinci məsələyə, ikinci hissəyə. Ölən şəxsin, yəni ölən borclunun vərəsələri ilə bağlı. Məhkəmə bu şəkildə yanaşma sərgilədi ki, əvvəllər Azərbaycan Respublikasının
mülki məcəlləsinin vərəsəlik bölməsində belə bir maddə indi də var ki, deməli, şəxsin öldükdən sonra, tutaq ki, şəxsin 500 min manatlıq əmlakı var, amma şəxsin kredit borcu 1 milyon manatdır. Vərəsələr 500 min manatlıq əmlakı qəbul etdiyi halda kredit müqaviləsi üzrə 500 min manatlıq məsuliyyətləri olurdu, maddi məsuliyyətləri. Öhdəliyi o həcmdə daşıyırdılar. Amma indi münasibət dəyişdi o məsələyə. Məhkəmə qeyd elədi ki, tərəflər ölən borçlunun bütün kredit öhdəliyinə öhdəlik daşıyırlar. Çünki əgər bu kreditin götürülməsi ilə bağlı, ta ki, əgər onun böyük bir əmlakı qalmış olsaydı, o zaman vərəsələr sevə-sevə onu qəbul edib, müəyyən bir hissəsində ödənilməsini icra edəcəklər. İndiki halda ailə münasibətləri, o cümlədən ailənin fərdinin ölümündən sonraki münasibətlərdə məhkəmə hesab elədi ki, şəxsin ölməsi onun vərəsələrinin həmin kredit mübahisəsi üzrə məsuliyyətinə xitam vermir. Onun vərəsələri mütləq qaydada həmin kredit mübahisələri üzrə tam məsuliyyətini ehtiva edir. Bu nə qədər ədalətlidir, nə qədər ədalətsiz bir mövqeydir, ona mən münasibət bildirməyəcəm. Çünki Konstitusiya Məhkəməsinin qərarlarına rəsmi təfsir ancaq onun özü tərəfindən verilə bilər və məhkəmənin qərarını şərh eləmək yalnız onun özünə aiddir. Və ümumiyyətcə, istər müsbət, istər mənfi fərqi yoxdur. Bu qaydada şərhlərin verilməsi məhkəmələrin gözdən salınmasına gətirib çıxarda bilər.